Nizami Gəncəvi adına Ədəbiyyat İnstitutunda Gənc Alim və Mütəxəssislər Şurasının növbəti iclası keçirilib. İclası şuranın sədri, fizika üzrə fəlsəfə doktoru Dosent Famin Salmanova çaraq qeyd edib ki, 2020-ci ilin fevral ayında Neftçilər Gününə həsr olunan fundamental və tətbiqi elmlərin aktual problemlərinin həllində multidisiplinar yanaşma mövzusunda Gənc Alim və Mütəxəssislərin 2-ci beynəlxalq elmi konfransı keçiriləcək. Natiq vurğulayıb ki, son illərdə gənc alimlər üçün beynəlxalq konfransların təşkil olunması mütəmadi hal alıb. Məqsəd gənc alimlərin timsalında akademik elmin dünya elminə inteqrasiyasını sürətləndirmək üçün xarici tərəfdaşları Bakıya toplamaq və onların birgə fəaliyyətinə şərait yaratmaqdır. Konfrans çərçivəsində prioritet elmi istiqamətlər üzrə təqdimatların təşkilinin nəzərdə tutulduğunu deyərək, gənc mütəxəssislərin kütləvi iştirakını təmin etmək üçün institutlarda məlumatlandırıcı görüşlərin keçirilməsinin və elanların yerləşdirilməsinin zəruriliyini bildirib. Alim həmçinin Azərbaycan Milli Elmlər Akademiyasının 2020-2025-ci illər üçün Milli İnkişaf Proqramının hazırlığına başlanıldığını, sözü gedən sənəddə gənc alimlərin elmi səviyyəsinin artırılması, onların sosial durumunun yaxşılaşdırılması kimi bir sıra mühüm məsələlərin nəzərdə tutulduğunu qeyd edib. Bundan əlavə, Akademiyanın magistraturasına qəbul olan yeni magistrantların elmi-ictimai fəaliyyətinə dəstək olmaq üçün onlarla işin gücləndiriləcəyini diqqətə çatdırıb. Konfransın təşkilat komitəsinin elmi katibi Aysel Cəbrayılova tədbirə onlayn qeydiyyatla bağlı şura sədrlərinə məlumat verib. Sonda Nəsimi adına Dilçilik İnstitutunun gənc alimləri Rahim Heydərov və Elnurə Hüseynova çıxış edərək yeni işıq üzü görən kitablar haqqında məlumat veriblər. Nərmin Abbaszadə, Ziya Xudiyev, Fərid Həşimov, Elm TV.